Hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Kanal Şefirində Açıq Söz proqramının bazar günü üçün özəl buraxılışını sizə təqdim edirik. İzləyicilər, bugün biz ölkəmizin mədəniyyətindən danışacağıq. Son illərdə biraz rəngini dəyişən, biraz solan, biraz mahiyyətini itirən mədəniyyət sektorumuzdan danışacağıq. Əslində, bu mövzuya müraciət etməyimiz son günlər Mədəniyyət Nazirinin keçmiş müavininin məhkəməsində səsləndirdiyi bir fraz oldu. Mədəniyyət Naziri 1,8 milyon rüşvətdə və korrupsiyada ittiham edilir. Amma sonda öz çıxışında qeyd edir ki, ömrüm boyu Əliyevçi olmuşam. Bilirsiniz, çox maraqlıdır. Bu ölkədə hər cinayəti eləyib, hər haqsızlığı eləyib, sonda bu şəkildə vəziyyətdən çıxmağa çalışanlar bəlkə də onlarla yüzlər, bəlkə də minlərlə var. Amma reallıq budur ki, ölkədə cinayətlər var və nə yazık ki, mədəniyyət sektorunda da bu cinayətlər olub. Və bəlkə də bugün də bu və ya digər şəkildə olmaqdadır. Biz niyə Azərbaycanın mədəniyyət sahəsində incəsənəti, kinosu, teatrı, hər kəs bilir, orta nəsir çox gözəl bilir, yaşlı nəsir isə daha çılpaqlıq ilə. Çox gözəl bilirlər ki, biz artıq teatrdan da məhrumuq, kinomuz da yoxdur, amma nə etməli? Bütün bu suallara aydınlıq gətirəcəyik. Öncə onu da qeyd edeyim ki, əziz izləyicilər, bu günlərdə Bakıda iki kitab sərgisi keçirildi. Geçirilən bir bayram əhval ruhiyyəsi oldu paytaxtımız üçün. Bax, bu haqda da danışacaq. İki dəyərli qonağımız var, onları sizə təqdim edirəm. Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin sədri, dəyərli Jali xanım Cəfərova və Mədəniyyət Nazirliyinin son aylarda təsis olunmuş İctimai Şurasının sədri, hörmətli rejissorumuz Gəray Əlibəyov hal-hazırda bizim canlı bağlantımızdadırlar. Hər iki izləyicimizi, hər iki qonağımızı və izləyicilərimizi salamlayıram. Hər vaxtınız xeyir olsun və mən düşünürəm ki, bugün təxminən bir saat ərzində ölkə mədəniyyətinə bir işıq tutacağıq. Öləziyən, can verməkdə olan mədəniyyətimiz, məddahlar sürüsü, bütün bu məsələlərə verilişimizdə aydınlıq gətirəcəyik. Bəlkə elə Gəray bəydən başlayaq, çünki mən bilirəm Jali xanımın ürəyi doludur. Gəray bəy ümumi bir neçə ay ərzində Ölkə Mədəniyyət Nazirliyi sektorunda baş verənlər haqqında qısa da olsa bir məlumat versin, ona uğurlar da diləyirik. Baxmayaraq ki, müəyyən mənada bir ictimai şuralar haqqında bir formal olması barəsində fikirlər də var, amma mən Gəray bəyi tanıdığım üçün bilirəm ki, Gəray bəy çalışacaq, təmənnasız bir insandır. Gəray bəyə uğurlar diləyərək, əziz izləyicilərimizin nəzərinə çatdırıram ki, Mədəniyyət Nazirliyinin yeni təşkil olunan İctimai Şurasının sədri Gəray Əlibəyov canlı bağlantımızda bu dəqiqə danışacaq. Siz də lütfən verilişimizi bəyənin, paylaşın ki, bu məsələni birlikdə çözümünə yardımcı olaq. Buyurun Gəray bəy. Mən də salamlayıram hər kəsi, Jailə xanımı da, siz də Rüfət bəy, o cümlədən də tamaşaçılarımızı. Bu bir mənim üçün ilk idi, yəni bu ictimai sektorda, yəni ictimai şuraya seçilməyim, yəni ki, mənim, ümumiyyətlə, Mədəniyyət Nazirliyi yanında ictimai şura başqa nazirlərdən, nazirliklərdən fərqli olaraq ilk dəfə yaranır və onlar üçün də ilk idi, bizim üçün də ilk idi. Yəni onlar üçün də ilk də ona görə ki, onların da tabelində yaxud yanında ictimai şura yaradılmıyıb. Və bizdəki mədəniyyət sahəsində olan adamlar üçün ilk ictimai şura yaradıldığına görə biz birgə, yəni bu işin təşkilində və ya təbliğatında birgə həyat yaşamalıyıq. Hələ ki, bu 3 ay müddətindəki bu seçki dövründən bəri ki, 3 ay müddətində Mədəniyyət Nazirliyi yanında İctimai Şura fəaliyyət göstərir. Biz ilk iki görüş keçirmişik. İlk iki görüş keçirmişik. İki görüşün də məqsədi Mədəniyyət Nazirliyinin tabeliyində olan, yəni daxilində olan ictimai ümumiyyətlə şöbələrlə, yəni müəyyən şöbələrlə tanışdıqdır ki, onların iş prinsiplərini öyrənmək, sonra birgə fəaliyyət göstərmək. Biz onunla da bahəm bu müddətdə, yəni bu 3 ay müddətində götürülür. 3 ay deyildi, yəni 3 aya yaxın bir müddətdir ki,
Biz bilirik ki, ictimai sektorda fəaliyyət göstərmək çox çətindir, özdə ilk dəfə olduğundan, özdə ictimai əsaslarlandır. Təsadüf olaraq mən bu sektorda Azərbaycanda yox, mən Avropada bu sektorun üzvüyəm. Yəni, belə bir böyük təşkilat var, qarşılaşmış şəhərlər və yerli hakimiyyət, yəni onun qısa forması vətəndaş cəmiyyəti və yerli hökumətlə bir yerdə böyük bir beynəlxalq təşkilatdır. Mən oranı izləyəm, 50 ekspertindən biri kimi qəbul olunmuşam və mən bu sahədə də Avropanın müəyyən şəhərlərində, Avropada, Amerikada bir ekspert kimi çıxışlarımı eləmişəm. Ona görə də mən düşündüm ki, Mədəniyyət Nazirliyində açılan, yəni Mədəniyyət Nazirliyi yanında yaradılan bu ictimai sektora qoşulum və mən də namizədliyimi verdim. Sırf mədəniyyət işçisi olduğuma görə də və bilirsiniz ki, bunu QHT sektoru ümumiyyətlə formalaşdırır. Yəni biz QHT sektorundan ictimai bir sektora gəlirik, ümumi bir sektora gəlirik, o da ictimai sektordur. Və biz seçildik 9 nəfər və mən də sədə kimi seçildim. Yara bəy, xeyirli uğurlu olsun. Mən qısa bir sizdən cavab eşitmək istəyirəm. Bu ötən 3 ayda Azərbaycan mədəniyyətinin durumunu necə dəyərləndirirsiniz? Biz ümumiyyətlə Azərbaycan mədəniyyətinin durumunu bu 3 ay müddətində yoxdur. Çünki bu 3 ay müddətində sələlərlə tanışdıq, bir forması daşıyan görüşlər keçirdik. Yəni biz əgər bilməsək ki, Mədəniyyət Nazirliyinin sektorlarında hansı fəaliyyətlər üzrə, istiqamət üzrə fəaliyyət göstərirlər, biz ora müdaxilə eləyə bilmərik və yaxud biz onlara bir nəzarət qrupu kimi və yaxud ya monitorik kimi neysə bir şeydə dəlalət eləyə bilmərik. Amma qaldı ki, Mədəniyyət Nazirliyinin bu 3 ayı yox, ümumiyyətlə Mədəniyyət Nazirliyinin bir neçə ildə olan vəziyyətinə baxmaq olar və o vaxt danışmaq olar. Mənim sahəm bilirsiniz ki, kinodur, teatrdır. İndi amma ictimai şura kimi bütün sahələrə baxacaq. Amma bu sahələrdə mən kifayət qədər yəqin ki, bilgiliyəm və öz sözümü deyə bilərəm. Şübhəsiz. Biz onda detallı şəkildə sizdən soruşacağıq. Yəni, konkret olaraq ölkədə kinonun durumu, teatrın durumu, niyə insanları mədəniyyətdən bu şəkildə uzaq saxladılar? Bizim kanal daha çox tənqid edir. Yəni, bunu etiraf edirəm. Niyə tənqid edir? Tənqid olmayan yerdə, məncə, tərəqqi yoxdur. Tənqid olmayan yerdə inkişaf yoxdur. Yəni, bu ölkədə də mən özəlliklə üzülərək baxıram. Azərbaycanda mədəniyyət, incəsənət sektorunda bir, tənqid etməyi bacarmayan, yığışırlar, orada prezidentlə görüşə çıxırlar, orada da tərifləyirlər. Sonra başqa, yəni son günlərdə bu Cəbrayilə baş verən olay lap ürəyimizi ağrıtdı. Niyə sənət adamı bugünə düşməlidir? Niyə sənət adamını bir ada görə, bir nəyəsə görə bu şəkildə salmalılar? Uzun illər bu məsələ ilə bağlı həyəcan təbliğ çalan Jalə xanım canlı bağlantımızdadır. Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin sədri Jalə xanım eşidək, sonra Gəray bəylə kinomuzun durumunu konkret olaraq soruşacağım. Buyurun. Axşamınız xeyir olsun, çox dəyərli Rüfət bəy, çox dəyərli Gəray bəy. Mən hər birinizi və bizi izləyən tamaşaçıları salamlayıram və belə bir məsuliyyətli mövzuya məni dəvət etdiyinizə görə öncədən təşəkkür edirəm. Təsadüfi deyil ki, İllərin təcrübəsi göstərir ki, həqiqətən bir xalqı məhv eləmək istəyirsənsə, onun dilini, mədəniyyətini əlindən al. Mən çox özür istəyirəm, Jalə xanım. Gəray bəy, lütfən səsi bağlayın, sizdən əlavə səslər gəlir. İzləyicilərdən də çox xahiş edirəm, bəyəni paylaşsınlar. Kəsildi səs? Xeyr, səsi buradan bağlayın. Proqramın özündən səsi bağlayın, proqramın özündən. Buyurun. Jalə xanım, siz davam edin. Buyurun, üzr istəyirəm. Mən təşəkkür edirəm. Azərbaycanda 3-4 il bundan öncə olmuşdu bizim bir kitab sərgisi. Konkret kitab sərgisindən danışmaq istəyirəm. Aldığım təsura, çünki mən onun canlı iştirakçısı idim və
belə demək mümkündürsə, bəli, siz doğru vurğuladınız. İradlarımı və tövsiyələrimi. Çünki tənqid olmayan yerdə inkişaf yoxdur. Deməli, kitab, milli kitab satışında 50 mindən artıq kitab sərgilənirdi və 30 bir çox kitablar 30% endirimlə. Eləcə də bu kiniz kitabları, deməli, belə deyə də retro kitabları, belə demək mümkündürsə, onlar da var idi. Bir məqam məni heç cürə qani etmədi ki, deməli, oktyabrın 1-dən 10-una qədər Əl Oyunları stadionunda kitab sərgisi, satış kitab sərgisi keçirilər. Nədənsə eyni vaxtda 4 gün ərzində 6-sından 10-una qədər bir başqa məkanda da kitab sərgisi, Expo mərkəzində də kitab sərgisi keçirildi. Bu İki kitab sərgisinin eyni vaxtda keçirilməsi bu qəbul olunan deyildi. Yəni, daha doğrusu bu, belə deyək də, qarşıqlıq yaratdı, demək belə mümkündürsə. Mən oktyabrın 6-sından 10-una qədər, deməli, Əl Oyunları stadionundakı kitab sərgisində iştirak elədim. Aldığım təəssüratı bölüşmək istəyirəm sizlərlə. Demək olar ki, yerin deyək ki, darlığı, həddindən artıq sıx olması hamıda narazılıq belə deyək də, əmələ gətirmişdir. Xüsusən də ikinci mərtəbədə. Yəni, bunu ya bu qədər kitab lazım deyildi, bilirsiniz, yəni ən azından bu pandemiya dövrüdür bir, ikincisi, o gələn insanlar o sıxlığı görürdü, artıq dayana bilmirdi. Bax, bu ən birinci mənim qanı eləməyən bu oldu. İkinci, Rüfət bəy, mən 6 gün ərzində bir dənə deməli, orada kitabı sərgilənən, imza günü keçirdəndən başqa bir dənə yazıçıya rast gəlmədim. Bir dənə yazara rast gəlmədim. Bir dənə sinəsinə dönən mənəm deyən jurnalistə rast gəlmədim. Olmadı belə bir şey. O yazıçılar da gəldilər, o giriş qapısından gəldilər, çıxışlarını elədilər, imzalarını verdilər, oradan getdilər. Bu, böyük saygısızlıq idi. Böyük saygısızlıq. Hətta biraz da artıq deyəcəm. Deyək ki, orada Kemal Abdullah gəldi, tanınmış yazıçıdır, yazardı. Hətta mən, bilirsiniz, Rüfət bəy, pərt oldum, sözün həqiqi mənasında pərt oldum. Dəfələrlə Kemal bəy bir çıxışlarında deyirdi ki, bizim dünyanın hər yerində səpələnmiş yazarlarımız, rəssamlarımız, sənət adamlarımız, axtarın, tapın, onlar haqqında danışın, eləyin. Mən bir ürəkləndim qarşımdan belə gəlib keçəndə. Bilirsiniz ki, mən də orada dünya şöhrətli rəssam İbrahim Safi haqqındakı kitabımı çıxartmışdım. Ürəkləndim. Bəlkə də mən bunu dünyasında eləməzdim. Özüm dəvət elədim ki, Kemal müəllim, bir yaxınlaşsaydınız, o kitab haqqında məlumat verərdim. Elə belə ehtinassız qulaq asdı ki, çağırmama peşman oldum. Hələ mən düşünürdüm ki, bir maraqlanacaq, mənə sual verəcək. Deyək ki, Rüstəm İbrahim bəy qapıdan gəldi, elə oradan da çıxdı, getdi. Yələ xanım, bütün bunlar, mən üzr istəyirəm bu məsələ ilə bağlı, mən öz fikrimi deyim. Bunlar artıq fərdi məsuliyyətlərdir, fərdi mənəvi məsuliyyətlərdir. Biz hal-hazırda biz əvvəlcə çox önəmli məsələyə toxunduq. Niyə milli kitab sərgisi ilə paralel olaraq beynəlxalq kitab sərgisi də təşkil olunur və burada bir anlaşılmazlıq yarana bilər. Bizim mənim bildiyim qədər neçə qonaqlarımız ora gedirdi. Niyə Mədəniyyət Naziri? İkinci orada büdcə məsələsi var. O sizin sərginin təşkilatçısı var. Gələcəm, mən buyurun, buyurun. O kontekstdə danışaq. Allah üçün dedim, yəni ümumi ab havanı dedim. Amma deyək ki, orada hər gün səhər, axşam saat 4-dən 7-yə qədər mən olan yerdə musiqi var idi, canlı musiqi var idi. Bu əhval, yəni, belə deyək, xoş edirdi, bir təmas yaradırdı. Xoşa gəlməyən də yox, deyim sənə, böyük qüsurlardan danışaq və Mədəniyyət Nazirliyinə və bu sərgini təşkil edənlərə ünvanlamaq istəyirəm. Nəyə görə eyni vaxtda sərgi, özdəki ikinci sərgi Expo mərkəzində olan sərgi həddindən artıq şəhərdən uzaq bir məkanda idi. Bu, biz ora getmək üçün ən azından 2-3
nəqliyyat dəyişmək lazım idi. Bax, bu ən böyük narazılarda bir bu idi. İkinci, kitabların satışı ilə bağlı. Mərə xanım, nədənsə səsdə problem yaranır. Bilmirəm, gəlir, siz də səsdə problem içidirsiniz mi? Səs açın, zəhmət olmasın. Mən sizi eşidirəm. Eşidirəm ki, Jale xanımın danışında səsdə problemlər yaranır. Davam edin Cahil Hanım. Hərdən səsdə problem yarandı. Ona görə dedim ki, anlaşılmaz olmaz. Buyurun. Mən bilirsiniz, dəfələrlə Avropa ölkələrində yaxşı şeyləri götürməliyik də. Avropa ölkələrində kitab sərgilərində olmuşam. Bilirsiniz, 2 saatdan bir, 3 saatdan bir, axırıncı dəqiq istədiyim 2016-cı ildə Almanya'da onda kitab sərgisi gedirdi. Köln şəhərində. Təsəvvür edirsiniz, 2 saatdan bir, 3 saatdan bir canlı bağlantı oldu. Nazir müavirləri ilə birgə gəlib müsahibələr verirdi. Yaxınlaşırdı, əhalinin içinə girirdilər. Suallar verirdilər və televizyada canlı bağlantı olurdu. Mən bunların heç birisini görmədim. Bəlkə Gəray müəllim gördü deyə bilmərəm. Siz özünüz də dəfələrlə gəldiniz belə deyək də bizim oyunlarımızda. Şəxsən mən görmədim. Ondan sonra jurnalistlərin görmədim canlı bağlantılar olsun, suallar versinlər alıcılara, orada kitab satışında duran müəlliflərə. Bu olmadı. Ondan sonra imza günləri. Bilirsiniz, bəli, deyək ki, Azərbaycanın artıq imza atmış, Azərbaycanda tanınmış, uşaqdan böyle tanınmış yazarlarımız var, kino rejissorlarımız var, incəsənət xadimlərimiz var. Ancaq mən düşünürəm ki, belə sərgilərdə, özə 10 gün davam edən sərgidə mütləq və mütləq cavan yazarlara deyək də artıq yenə səsdə problem var, Cəhilə xanım. Səsdə problem var. Cəhilə xanım, səsdə problem var yenə. Cəhilə bəy, siz də səsdə problem işitirsiniz mi, Cəhilə xanım? İşitirəm, səsində problemlər var, Cəhilə xanım. Stabil olur, sonra xırıltılar olur. Cəhilə xanım, lütfən əgər çıxıb təzədən girin, bəlkə düzəldi, mən Cəhilə bəylə davam edeyim, o sizin məsələyə qaydarım. Bir dənə çıxıb təzədən girin. Cəhilə bəy, mədəniyyət böyük termindir, mədəniyyət böyük məfhumdur. Mən düşünürəm ki, mədəniyyət haqqında danışarkən, mən şəxsən hər zaman ehtiyatlı oluram. Mədəniyyət, ədəbiyyat da onun içindədir, kino da onun içindədir, teatrda, kitabda, hər şey. Yəni, mədəniyyət olmayan deməli, toplumun digər sahələrdə təqüsür olacaq. O, bir dəfə bir filosofla görüşümdə demişdi, mədəniyyət bir asimana bənziyir. Siyasət oradakı qara buludlara bənzir. Bax, o asimanımız niyə bu qədər tutuldu? Niyə Azərbaycan mədəniyyətində bu qədər problemlər yaranır? Niyə Azərbaycanda sənət adamı hakimiyyətin bir növ cürovuna çevrilir? Hər zaman hakimiyyət nümayəndəsinin qarşısında əzikli kompleksində istəyir. Mən buna üzülürəm. Yəni, mənim üçün sənət çox böyükdür. Bax, mən istəyərdim bu suala cavab verək, sonra şunun haqqında əlbəttə ki, aid deyil. Amma sən sənət adamını da maddi sıxıntıya salacaqsansa bu problem olacaq. Buyurun, Rəbə, eşidək sizi. Mən bilirəm, obyektiv adamsız bununla alıqlayacaq şeyləriniz var. Mədəniyyətlə bağlı deyim ki, yəni George Pascual'ın mədəniyyətin 21-ci gündəliyi təsdiq olunanda Avropada. Orada belə bir izah var. Yəni ki, ölkə 4 sütunsuda dayanır. Birincisi iqtisadiyyat, sonra sosial, sonra ekologiya və 4-cü mədəniyyət. Yəni, ölkə, əgər bir ölkənin bir mədəniyyət sahəsində bir axsaqlıq olarsa, deməli, bu faciə aparır. Mən bunu əsaslı, köklü şəkillərini demək istəyirəm, mədəniyyətdə olan olan bu çatışmazlıqlar. Yəni, Avropada və Amerikada bu mədəniyyət sahəsində çoxlu mən gəzintilər elədim ki, görüm burada kino mədəniyyəti necədir, kinonun inkişafı necədir, teatrın inkişafı necədir. Və belə qənaətə gəldim ki, ümumiyyətlə
Bizde belə bir söz var. Çına ölüb gedən yoxdur, amma dünyanın heç bir yerində çına ölməyib və həmişə də gedirlər. Və bu gün də daha çox inkişaf edir. Və əgər keçmişdə əgər bir 10 günə bir film öz büdcəsini ya 150 milyonluq büdcəsini bir 10 günə çıxardıdsa, indi 7 günə çıxardı. Gör ona nə qədər gedənlər var o filmə. Seyircilər var. İkinci, Azərbaycan kinosunda yəni mədəniyyət sahəsinin kino istiqamətində köhlü dəyişiklik eləmək lazımdır. Yəni bu demək deyil ki, əgər ora bu günləri mənim kimi və yaxud məndən də 50 dəfə yaxşı olanları yığsam ora və o köhlü dəyişiklik olmasa, bu mədəniyyətdə o sahələr düzəlməyəcək. Yəni bu qeyri-mümkün düzəlmək. Yəni Sovet dövrünü misal gətirə bilərəm ki, Sovet dövründə tutaq ki, bir kino industriyası vardı. Yəni burada kinonun da belə bir şey var da, hər bir şey belədir. Əgər bir əkin sahəsində də əgər bir şeyi əkirsənsə, o yetişir, sonra onu biçirsən, sonra onu müxtəlif istehsalata göndərirsən və ondan pul əldə edirsən. Kino da belədir. Azərbaycanda deyək ki, bu keçən dövrdə, yəni bu 20 il dövründə belə götürək, ən aşağısı, 20 il dövründə bütün kino teatrlar məhv olunub. Yəni, heç bir Naxçıvanda ya və yaxud Füzulidə yaşayan heç bir uşaq da, böyük də ona görə o, yəni belə ki, o məsuliyyət ki, o məsuliyyəti, yəni o uşaq günahkardır mı ki, orada doğulub kinoya gedə bilməyəcək? Bakıda da kino, demək ki, Bakının özündə də kino teatrlar məhv olunub, satılıb vaxtında. İndi bugün heç bir kino teatr yoxdur, özəl kino teatr var, bir də nizami kino teatr var. Və bunun da yenə kino tamaşaçılar üçün kino zalların olmaması və olan yerdə də kino siyasətində biletlərin lazım olmayan qədər yüksək olması əlbəttə bu çox tamaşaçı azlığına gətirir və kinodan maliyyənin toplanması çox az şəkildə olur. Yəni bir kino çəkilirsə Azərbaycan, yox qeyri Rüfət bəy, qeyridir. Məsələn, bir kino çəkilirsə, birinci kinonun istehsalından ədəbə tutulmaz. Çünki o satılmayıb. Və satılmayacaq da. Azərbaycanda satış üçün yeri yoxdur. Yəni, bir kino... Rüfət bəy, mən sizə bir kinonla bağlı sual verim, mənə sözün qüvvəti olaraq. Bu kino teatrlar var idi. Azərbaycan kino teatrı, Vətən kino teatrı, Dostluq kino teatrı, Şuşa, nə bilim, o birlərin... Bəzilərini bəlkə unutmuşam, amma Şəfəq, mənim yadımda olan şəhərin mərkəzi. Kino teatrlarının taleyi necə olur? Kino teatrlarda nə yerləşir? Nəyi araz bəli, nə yerləşir o kino teatrlarda? Müəyyən şeylərdir onlar. Bir dənə kino teatr var ki, Şuşa teatrını verdilər oraya. Yəni, qalan kino teatrlar özəlləşib. Yani her şeyi sattılar da, bu ülkede her şeyi sattılar. Yani kinoza medeniyetle. Buyurun, Cale Hanım. Kino tiyatrı olmağından asıl olmayarak hala yay kino tiyatrları da vardı. Onlar da sıradan çıkarıldı. Bir de ki... Ben çok özür istedim, müdahale eledim. Baxın, bizim evimizin ətrafında mən İnqilab tərəfdə yaşayıram. Üç kino teatrının ikisini eləyiblər Mebel salonu, birini də eləyiblər özəl hamam aksesuarları satılan bir yer və yeri gəlmişkən kitabxanalara toxunmadınız. Bizim evimizin yanında iki iri kitabxana var idi. Kitabxana adlı şey yoxdur. Onları da çeviriblər ancaq belə deyə hamam aksesuarları. Yəni, Cale xanım, o kitabxanalarla bağlı sualım olacaq. Gərək bir fikrini tamamlasın. Bir tamamlayayım. Biz Rüfət bəy, mən Amerika'da da, Avrupa'da da, Avrupa'nın bütün şehirlerinde olarak mən kino teatrına gidip bir sual cevap eləmişəm bir Moskva'da. İnanın ki bütün kino teatrlarının, eğer kino teatr yerinde işleyerse, bir kino teatrın geliri şeyden o toy keçirilen saraylardan üstün gelir getirebilir. Yani bunu her bir adamın karşısında, her bir kino işçisinin veya devlet memurunun karşısında mən bunu faktı subut eləyə bilərəm ki, o restoran tikməkdənsə bir kinoteatr tikib ictimaiyyəti məlumatlandırmaq və cəmiyyəti bu milli sərvətlərlə təmin eləmək, bu daha faydalı olardı. Yəni demək istəyirəm ki, o kinoteatr ən aşağı qiymətlərlə belə, mən sizə bir-iki misal çəkeyim, yəni
fərq uzaqdan bilinsin. Məsələn, Fransanın Lille şəhərində kinoya giriş uşaqlar üçün 3 eurodur. 2 eurodur. 2 euro yarım, üzr istəyirəm. 2 euro yarım, orada da Avropada 2 euro yarım bir avtobusa minmək qiymətidir. Yəni bir kartın qiymətidir, bir tərəfə gediş qiymətidir. Yəni metroya. Yəni orada da maaşdan asılı olaraq da, yəni bizim yəni bizim 30-40 qəpik kimi bir şeydir də. Hə, ay sağ ol. 30-40 qəpik kimi bir şey. İndi təsəvvür eləyin ki, 5 euroda böyüklər üçündür. İndi təsəvvür eləyin ki, bizimkilərin fərqi nədir? 7-8 manat. 30-40 qəpiyə əvəzində 7-8 manata gətirib çıxarılır. Və yaxud onların da gəlirləri mən öyrəndim. Yəni bu üsulla kinoteatr olduqca böyük gəlir əldə edir. Hələ kinoteatrların içərisində bütün kinoya məxsus olan, kinoda baş verən ən böyük reklamları orada yerləşdirir. Reklam da öyle. Kinonun içərisində o baş verən hadisələr üçün kinodan çəkilmiş müəyyən bir şeylər yerləşdirirlər. Bura muzey kimi olur. Hər bir kinoteatrın özündə, məsələn, tutaq ki, Hollandiyada olan o adi bir Horus kinoteatrının gündəlik gəliri 30 min avro. Halbuki bizim kinoteatr nizamı ondan bəlkə 10 dəfə böyükdür. Fərq olduqca böyükdür. İkinci struktur, yəni dilim dəyişməlidir. Burada heç kimi, məsələn, yenə deyirəm, mənim kimi 50 nəfəri bu lap belə vətən fədaisi olsun, oraya yerləşsələr, o istiqamət düzdür. Məsələn, Azərbaycan kinosu, belə deyək ki, Azərbaycanda çəkilən kinolar nəinki Azərbaycanda satılmır, heç beynəlxalq alimdə də satılmır. Niyə satılmır? Deməklə, belə bir fərq öyrəndim ki, Mədəniyyət Nazirliyinin buna ixtiyarı yoxdur. Əgər bir-iki dəfə başqa ölkələrdə olanda, məsələn, Macaristanda, Buenos Aires'də olanda, mən orada Mədəniyyət Nazirləri ilə və yaxud mən bu da Beşiktaşın kino studiyasının direktoruna söhbət edib, Azərbaycan üçün müəyyən şeyləri danışıb, istəyirdim müqavilələr bağlansın. Bizim kinolardan etnografik filmlərin hər birindən illik ya 2 illik müqavilə ilə 100 min euro pul götürmək olardı. Mən o müqaviləni gətirdim, bizim Mədəniyyət Nazirinə verdim ki, bu mənim işim deyil, bu sizin Mədəniyyət Nazirindir, film də sizin, film də sizin, pul da sizin, buyurun. Mən o vaxtlara bunlar razı, heç birisində razılaşmadılar. Amma mən bu günləri oranın içərisində daxilında bilirəm ki, orada elə bir punkt yazılmayıb ki, bu kinosunu sata bilər. Mən bunu başa düşürəm. Yəni, Gəray bəy, demək istəyirsiniz ki, Mədəniyyət Nazirliyinin özü belə məhdud səlahiyyətlərə malikdir. Bəs kim bu işdən məhdud olmalı? O punktlar bugünkü gündə, o gün biz o şöbə müdiri ilə görüşdük, o bizə xeyli təfsilatı ilə danışdı. Mən oradan da təəccüb qaldım. Əgər bir kino studiyanı, ya Mədəniyyət Nazirinin sifarişini çəkilən bir film, əgər bunun xarici ölkələrdə satmağa, yəni onu biznes eləməyə, qoy, mən bunu faktik olaraq deyim. Deməli, biz bu təcrübəni, bu Cavad xan filmini biz Azərbaycanda təbliğatın öz üzərimizə götürdük. Rəhmətli Rövşən Albıratlının filmini. Biz onu götürəndən sonrasına biz baxdıq ki, regionların heç birisində proyektor yoxdur. Yəni, bugün də yoxdur. O öz olan proyektorların da işıq gücü 750-dən yuxarıdır. Yəni, biz 5000 işıq gücü ilə istifadə eləməliyik. Yəni, siz təsəvvür edin ki, bir böyük zaldır, 500 nəfər zala bir metrə yarımlıq bir ekran qoyulur və o da zəif göstərilir. Ya o, ümumiyyətlə o kino sisteminə təhqirdir. Yəni, heç cürdə kinonun özünün effektləri var. Biz orada bilet siyasətinə yer etdik. Yəni, biz danışdıq ki, biz bir manatdan bilet satacaq. Və biz bir manatdan götürdük, çünki bu məktəblərin bunu almağa gücü olmalıydı. Biz bir manatdan filmi götürdük, onun 20% müqavilə ilə Mədəniyyət Nazirinə çatır. Yəni, bütün xərclər çıxandan sonra 20 qəpik də o ulus filmə çatır. Biz o şirkətli Mədəniyyət Nazirinə pulu qaytaranda, yəni o 20 qəpiklər yığılıb 20% toplanıb Mədəniyyət Nazirinə qaytaranda, onlar o pulu yerləşdirə bilmədilər Mədəniyyət Nazirinin şu hesabına. Yəni, problem, mən belə başa düşdüm ki, Gəray bəy, bu detallar, yəni, verilişimizin vaxtına sığmayacaq. Yəni, mən dönəcəm sizə. Yəni, xanım eşidək, internet problemi yaranmamış.
Çıxış yollarını soruşacağım təbii ki sizdən. İndi o detallar 20 qəpik belə getdi, 1 manat elə getdi. Bunlar artıq məsələnin çox təfərrüatıdır. Çox ciddi problemlər var. Azərbaycan mədəniyyətini çökdürüblər. Azərbaycanda mədəniyyət xadimi hakimiyyətin qarşısında diz çökür. O zaman diz çökərsən ki, o sən dövlət qursun, rifatda yaşatsın. Yoxsa hər hansı bir adı görə, hər hansı bir maddi təminata görə olmaz bu şey. Sənət adamı daha yüksəkdədir. Dünyanın hər yerində belədir. Özünə hörmət edən dövlətlərdə sənət adamı yüksəkdir. Kitabxanalardan danışırdı Cəlilə xanım. Kitabxanaların durumu göz önündə. Kitabxanaya gedən yoxdur. Əlbəttə ki, texnologiyanın inkişafı ilə bağlı kitablar məhdudlaşa bilər. Amma kitab sərgiləri göstərdi ki, insanlar kitabı sevir. Necə olur? Şahbaz Xudoğlu'ya istinadən deyir ki, 300 min Expo mərkəzindəki sərgiyə xərclənib Mədəniyyət Nazirliyi tərəfindən bir cəmi 5 min xərcləmiş. Bunun səbəbini tapmaq lazımdır. Hər yerdə korrupsiya eləyirlər, heç olmasa mədəniyyətdə olmasın. Buyurun Cəlilə xanım, sizə eşidək. Təşəkkür edirəm. Bayaq o fikrimi davam elətdirmək istəyirəm ki, nəinki Azərbaycanda, bölgələrimizdə də bilirsiniz, mən Azərbaycanın bölgələrində tez-tez oluram. Ən birinci maraqlandığım şey kitabxanalar və yaşından asılı olmayaraq insanlarımızın mədəni istirahəti üçün klubların olmağı, mədəniyyət sarayların olmağı. Demək olar ki, yox dərəcəsindədir. Bu, bilirsiniz, mədəniyyətimiz üçün, bu mənəviyyatımız üçün bu soyqırım anlayışıdır. Mən bunu başqa cür dəyərləndirə bilmirəm. Və bu günləri çox təəssüf ki, baxın, sənət adamları, elə ki, bunlara bir dənə ad verilir, fəxri ad verilir, qutardı getdi. Olurlar qul. Qul. Sözün həqiqi mənasında qul. Bunlar bir dənə etirazlarını bildirsinlər, bir dənə samballı bir təklif versinlər, yox. Ona görə mən düşünürəm ki, nə qədər ki bu qul psixologiyasından qurtarmayacaq sənət adamları, onlar bilirsiniz, mənim aləmdə şəxsən belədir. Hər hansı bir yaradıcı adam, əgər şəxsiyyəti ilə mənəviyyatı üst-üstə düşmürsə, gec-tez xalq özü ondan imtina edir. Bizim böyük Musa Yaqubu dəfn eləyəndə mən orada bir şey yazmışdım, bir cümlə. Xalqın şairini xalq yola salır. Bilirsiniz, yəni sənət adamları istər musiqi sahəsində olsun, istər incəsənətin müxtəlif sahələrində olsun, bunlar xalqa mənəvi zövqünün düzgün formalaşmasına yalnız və yalnız yardımcı olmalıdır. Yoxsa qoy yola səhərdən axşama qədər mətdaqlıq elə. Bundan yetişməkdə olan nəsil buna nə görəcək? Kitabxana yox. Məsələn, bizim Nərimanov rayonunda 3 dənə kitabxana var idi. Heç birisi yoxdur. Hara getdi bu? Hansı ki, mənim uşaqlığım yadıma gəlir ki, kitabxanalarda görüşlər keçirilərdi, oxuduğumuz kitablara münasibət bildirilərdi, yazıçılara suallar verilərdi. Bilirsiniz, bunlar bizim mənən düzgün inkişafımıza nəinki kömək edirdi, belə dünya idi bizim üçün. Yoxdur indi belə şeylər. Bayaqları Gəray müəllim deyir, kino. Məsələn, mən düşünürəm ki, məktəblərə gedib müraciət edirəm. Dədə Qorqud filmini siz heç olmasa ildə bir dəfə sual verin məktəbin direktoruna. Heç olmasa ildə bir dəfə qoya bilirsinizmi? Kino teatrlarınızı qoyuram bir qırağa. Elə özünüzün aks zallarında qoya bilirsinizmi? O uşaqlara suallar verə bilirsinizmi? Bax, orada nə götürdülər? Düşüncələrində nələr əmələ gəldi? Hansı suallar əmələ gəldi? Mənə elə baxırlar ki, elə bil ki, mən bunlara qeyri-adi bir sual verdim. Yəni, bu cür olmaz ki. Biz nə uşaqlarımıza deyirik ki, bilirsiniz, şablon sözlər eşitməkdən artıq o türklər deməli bıqdım. Öz payıma deyirəm. Bu uşaqlara deyirik ki, mənəvi zövqünü inkişaf elətdirmək üçün bu. Sözdən əmələ keçmək lazımdır. İndi də Qarabağda bir ildir ki, biz deyək ki, zəfərimizi qeyd edirik. Siz baxın, görün, Gəray müəllim də desin, bax, ona da istəyirəm, o da istəyirəm münasibətini bildirsin, yaxşı olardı. Bu bir il ərzində bəlkə 100-dən çox klip çəkilib. Bir mahnı klip. O klipdə başdan ayağa prezident göstərilir və salam. Prezident göstərilir və salam. Mahnı yoxdur ye. Mahnı yoxdur. Yəni bu cür olmaz ki, mədəniyyəti, musiqini bu qədər ucuzlaşdırmaq olmaz ki. Yəni rəsm əsərləri. Baxın, mən çox istəyərdim ki,
Qarabağla bağlı sərgi də, mən bilmədim o Expo mərkəzində oldu, olmadı, sərgidə Qarabağla bağlı mən bir iki dəfə öz maliyyəm hesabına əlil uşaqların, amma istedadı olan əlil uşaqların sərgilərini keçirtmişəm. Neftçalada, Salyanda olub, Bakıda. Mən çox istəyərdim ki, bax, elə uşaqların, öz onların Qarabağla bağlı çoxlu əsərləri var, deyim sizə. Mən görmədim. Bax, o cür lazım idi uşaqları cəlb eləmək və onlara belə deyək, maddi durumları həm yaxşılaşacaqdır, həm də o uşaqlar belə deyəcək, mənəvi cəhətdən özlərində bir ruh rahatlığımı deyim, nə deyim, bax, tapacaqlar. Görmədim. Yenə də deyirəm, bəlkə Expo mərkəzində oldu, yoxsa yox, Mədəniyyət Nazirinin bir dəfə də ziyarətini görmədim. Bir yaxınlaşardı, görün, bizdən bir soruşardı. Satış necə gedir, nədən razısız, nədən narazısız, hansı yeniliklər var? Şəxsən mən görmədim. Amma kitabxana məsələsi çox ciddi məsələdir. Mən maraqlanmışam, sorğu keçirtmişəm, Rüfət bəy, şəhər məktəblərində və rayon məktəblərində kitab məsələsi. Deməli, kitaba münasibət, kitaba, kitabxanadakı vəziyyət. Var, bizim elə uşaqlarımız var ki, kitabı sanki içir, gözəl əsərləri içir. Amma mən suallar verdim, bütün məktəblərdə o sualı verdim, çox belə ürək sıxıcı cavab aldım. Məsələn, sual verirəm ki, siz hansı əsərlərin oxunuşunu təşkil edirsiniz, sonra müzakirəsini? Təəssüf ki, oxunan kitabların müzakirəsi keçirilmir. Bəli, mənə sadaladılar. Məktəblərin əksəriyyətində sadaladılar ki, kitab sevən uşaqlar çoxdur, oxuyurlar. Oxuduğu kitabın sən müzakirəyə çıxardın, o birisilər də baxsın, nümunə götürsünlər. Bax, bu şeylər yoxdur. Amma yenə də deyirəm, bəyənmədiyimiz Sovetin dövründə var idi. Teatr. Təşəkkürlər, Şəhələ xan. Teatrlara. Buyurun. Yox, mən düşünürəm ki, fikrinizi tamamladısa, mən yenə də təbii ki, sualım olacaq. Teatrlara münasibət, teatrlara münasibət daha bərbaddır. Mən daha də həmin mərkəzlərdə öz fikrimi deyim. Bilirsəm, Gərək bəy, Jale xanım fikrini tamamlasın, sizlə davam edək. Məsələn, mənim bir layihəm olub, Gərək müəllim. Hamısını da öz maliyyəm hesabına eləmişəm. Baxın, mən onları sizə bir-bir göstərəcəyəm. Məktəblərdən muzeylərə layihəsi, məktəblərdən teatrlara, tarixi abidələri tanıyırıqmı, bilirikmi, sevirikmi? Bunların hamısını öz maliyyəm hesabına eləmişəm. Nəticə əlbəttə çox ürək sıxıcı olub. Yalnız bir misal çəkib, onunla da yekunlaşdırmaq istəyirəm fikrimi. Mən, deməli, 3-cü mikrorayonun dairəsində bir məktəb var. Qorxuram məktəbin nömrəsini səhv deyəm. 200 ilə başlayıb, belə bir məktəb idi. Yaxınlaşdım direktora, sual verirəm. Məktəblərinizdə vəziyyət, məktəbdə vəziyyət necədir? Muzeylərə gedirlərmi, uşaqlar tanıyırlarmı, ev muzeyləri haqqında, ümumiyyətlə muzeylərə gedirsinizmi, uşaqları aparırsınızmı, teatrlar necə? Bu direktora elə bil ki, mən bir dənə ağır bir təhqir dedim, nə dedim? Belə zəhvlə, belə seyfi açdı, mənim qarşıma bir dənə papqanı, belə sözün həqiqi mənasında tulladı və mənə dedi, buyurun xanım, tanış olun, mən sizi tanış edirəm, buyurun. Biz ildə uşaqları iki dəfə muzeyə aparırıq. Heydər Əliyev dünyasını dəyişəndə və doğum günündə Heydər Əliyev muzeyini aparırıq. Teatr dedi, uşaqlara bir dəfə dedi, kukla teatrını aparırıq, bir dəfə də hansı bilet ucuz olsa ora aparırıq. Burada zövq, zar, seçim məsələsi yoxdur. Fikir verirsiniz, nə fikir verirlər? Ucuzluq, bahalıq məsələsinə. Və bununla da məktəbin direktoru belə çox belə mənim qarşımda sanki bir o ranga çıxarsan, belə udarsan, bir sən qalib bir şey kimi, idmançı kimi. Mən düşündüm ki, artıq bu məktəb direktorunla danışmağımın heç bir mənası yoxdur. Təsəvvür edirsinizmi? Bəs deyirəm ev muzeyi, ev muzeylərində mən danışmaqdan yorulmuşam. Deyək ki, Hüseyin Cavid ev muzeyində dəfələrlə, ayda bir dəfə, iki dəfə Hüseyin Cavidin əsərləri orada keçirsin. Məktəblər orada keçirtməlidir. Cəlil Məhmədquluzadənin elə, Abdullah Şaiqin elə, axı keçirilmir, olmur. Yalandan biz nə deyirik? Bunlar olmadıqca o şairlər, o yazarlar yaşamayacaq. Uşaqlar orada keçdiyi dərsi daha çox yaddaşında saxlayacaq. Məsələn, bugün sən keçirsən Hüseyin Cavidi.
Sən onun ev muzeyini ziyaret edin və Hüseyin Cavidin əsəri ilə bağlı deyək ki, tamaşaya apar. Və Allah rəhmət eləsin Həsən Turabovu. Mən onda getmişdim yanına. Əvvəlcə məni demək olar ki, belə qarşılamadı, belə deyək də, bəlkə hiddətləndi. Sonra biləndə ki, mən öz ürəyimin belə deyək ki, eşqi ilə, sevgisi ilə gəlmişəm o sualları. O biləndə saat yarım mənlə söhbət elədi. Hansı ki 5 dəqiqə mənə göbaq dayanacaqdı. Mən ağlaya-ağlaya ona sual verdim ki, əziz Həsən müəllim, niyə sizin repertuarda bu ildə klassik əsərlər yoxdur? Uşaqlarımız klassik əsərlərə baxmalıdır. Necə ki aktyorlarımız onların xatirələrindən oxuyuruq ki, biz klassik əsərləri oynaya-oynaya puxtələşmişik, bu mərtəbəyə qalxmışıq. Uşaqlar da klassik əsərlərə baxmalıdır. Onun verdiyi cavabı mən burada deyib vaxtınızı almaq istəmirəm. Hər halda bugün teatrdakı repertuarlar da çox acınacaqlıdır. Nə qədər onlar İlyas Əfəndiyevin əsərlərinə baxmaq, nə qədər onlar Anarın əsərlərinə baxmaq olar, nə qədər vaxtı ilə gecə, gündüz və repertuarlardan düşmürdü. Qəribə oğlan tamaşası, nə bilim, yəni bu cür olmaz. Elçinin əsərləri, Anarın əsərləri, İlyas Əfəndiyevin əsərləri. Bəlkə yalan deyirəm. Olmaz, bu cür olmaz. Təşəkkürlər Cəlil xanım. Mən düşünürəm ki, Cəlil xanımın bu dedikləri həm də həyəcan təbliğidir və Qaray bəy də yeni ictimai şuraya qoşulub. Mən düşünmürəm ki, Qaray bəy çox önəmli bir vəzifə deyil, amma bir ictimai nəzarət funksiyasını yerinə yetirməkdən ötürü bir vicdanlı adam orada var, indi çevrəsində də yəqin adamlar var. İndi Qaray bəydən bir çıxış yollarını soruşaq. Ay Qaray bəy, nə eləmək olar? İctimai şura nə eləyə bilər? Nə təkliflər verə bilər? Nazirlə görüşə bilirsinizmi? Çox xahiş edirəm izləyicilərdən efiri bəyənin, paylaşın. Bir şeydən mədəniyyətimizin durumu bərbad gündədir. Burada bir problem yox. Qaray xanım, siz də biraz arxaya oturun, zəhmət olsun. Mən deməli bu kitab sərgilərində həm Şahbaz bəyin, həm də Mədəniyyət Nazirliyinin təşkil etdiyi kitab elə sərgilərində 10 gün ki oldu. Onun təxminən bir 5 günlük kitab sərgilərində mən keçirdim. Çalışdım, dəvət aldığım yerlərin hamısında iştirak edeyim. Mən Expo mərkəzində də elə Mədəniyyət Nazirinin özünü də gördüm. Anar müəllimi gördüm. Orada gəldik bu qazilərimizin, yazar qazilərimizin bir göşə ayırmışdılar. Orada öz şiirlərini oxuyurdular. Biz də gəlib orada iştirak edirik. O Eyvazlı mənə dəvət eləmişdi. O da yazardı. Şəhidlər haqqında yazı. Bir də Füsal Hətəmov. Neysə, bu hər iki sərginin olmağı mənim üçün həm orada, həm burada çox xoş oldu ki, Azərbaycanda kitab sərgiləri belə müsətlə keçirilir. Amma mən gördüm ki, ən çox bəlkə də kitab alınan yer Şahbaz bəyin təşkil edildiyi yerdir ki, orada kitab həvəskarları olduqca böyüdü. Yəni, mən orada bir daha inandım ki, bu xalq kitab oxuyur. Yəni, hər gələn adam orada kitablar alırdılar və çox yaxşı da təşkil olunmuşdu ki, yuxarı ikinci mərtəbədə qonaqlarla görüş, yazıçılarla görüş. Qaldı ki, bir yaxlar Cəlil xanım dedi, mənim ən çox ağrı yerlərindən buydu ki, məktəblərlə, məktəblərlə, mədəniyyətlə təhsil naziri arasında bir anlaşma olmalıdır. Bu anlaşma çoxdandır bağlanıb, Əlimsir müəllimin son dövrlərindən bağlanmışdı ki, məktəblilər teatra cəlb olunmasınlar. Bunun özü bir çox böyük bir yanlış bir şey idi. Bu uzun müddətdə sürdü və demək olar ki, elə yenə də sürür. Yəni, məktəblilərlə biz, amma bizim dövrümüzdə mən teatrda işlədiyim dövrdə, mən də Sumqayıt Dövlət Dram Teatrında aktor olmuşam, biz hər həftə uşaqlar üçün, məktəblilər üçün öz tamaşalarımızı oynayırdıq, yanında olduq. O vaxtları çox böyük bir, yəni Sovet dövrünün sonlarıydı. Çox böyük bir oyanış vardı. İndi bugünkü gündə ismini məktəblini də dəvət eləmək mümkündür. Çünki bu qiymətlərlə məktəblini dəvət eləmək özə bir təhqir. Yəni, məcburi 6 mata, 7 mata bilet verib məktəblini tamaşa getirmək və tamaşada da uşaq nağıllarının, yəni mən elə bir repertuar üzr istəyirəm, görmədim ki, bugünkü gündə bu xalqı döyüşə səsləsin. Bugünkü gündə o repertuardan çıxandan sonra o uşaqlarda böyük bir
hərbiyə getmək istəsin. Yəni ilin günün vaxtında. Yəni vətənpərvərlik mövzusunda olan. Yəni motivasiya yaratsın da gənclərdə. Mən belə başa düşürəm. Mütləq, mütləq. Siz mən həmişə deyirəm ki, bəlkə də mən 55 min tamaşaçıya Cavad xan filmini göstərdim. Bəlkə o 55 min böyük şəhidlərimizdən 5 nəfər, 10 nəfər o filmə baxıb tərbiyələnənlərdir ki. Yaray bəy, lütfən sabit dayanın. Kadrdan çıxırsınız. Sabit dayanın. Mən özüm sabit adam deyirəm. Hə, evet. Yəni belə tərəflər var. Jale xanım da düz qeyd elədi. Eyni teatrlarda elə bil ki, hamısında əgər teatr hamısı eynisə, elə bir teatr olsun da. Yəni eyni başa düşürəm. Buradakı tamaşaçı burdadır. Lənkərandakı tamaşaçı Lənkərandadır. Amma orada da eyni tamaşanı qoyurlar, burada da eyni tamaşanı qoyurlar. Burada da ona o qədər pul xərcləyirlər, ona da o qədər pul xərcləyirlər. Elə mən bunlar üçün yaxşı bir məsləhət edeyim. Oradakına versinlər, bir başqa tamaşa üçün pul ayırsınlar. Burada da bu teatr gəlsin bir həftə orada oynasın, o teatr gəlsin bir həftə burada oynasın. Həm teatrların büdcəsində böyük ekonomiyalar, həm də bir taşı tamaşa o qədər şey olamaz, təkrarlanmaz. Çox sağ olun. Yəni mən bunu belə təklif eləyərdim teatr. Mədəniyyət Nazirliyinin teatr sahəsinə. Çox təşəkkürlər Gəray bəy. Mən Jale xanımdan. Mən istəyirəm bir söz deyim. Bizdə, məsələn, mən Avropada çalışırdım, teatrları gəzdim və bizim teatrlardan fərqini öyrəndim. Məsələn, biz Argentinada mən çıxış eləyəndə, indi orada nəysə birinci yer mənə verdilər, çıxış elədim. Və dedilər, sizi hara aparın, dedim, mənə bir teatr aparın. Dedim, bir mənim kitabxanaya aparım, bir də teatr aparım. Məni gəzdirmək lazımdır. Və məni bir teatra gətirdilər və məni bir kitabxanaya gətirdilər. Kitabxanaya gələndə, yəni bizim xarici kitab siyasətimizdən danışırım. Mən kitabxanaya gələndə dedim Azərbaycan yazarlarının birinin kitabını mənə göstərin. Mən başladım saymağa. Mən fikirləşirdim ki, yaxın adamlarından kimisə adı çıxar. Mənim bir Azərbaycan kitabxana Buenos Aires'dan gelir söhbət. Bir Azərbaycan yazarının kitabı çıxmadı. Özdən mərkəzi kitabxanadan. Mən onda nazirin müavininə dedim ki, bəs bizim heç olmasa dünya səviyyəli yazarlarımız var, dedektiv yazarımız var. Mən orada hətta dedim ki, bizim baxın görün Çingiz Abdullayev var mı burada? Çingiz Abdullayev dünyaca məşhurdur. Hətta onun kitabları çıxmadı. Hı-hı. Yəni orada. Sonra mən tövsiyə elədim ki, əgər istəyirsinizsə kitab sistemində sizin inkişaf olsun, Çingiz Abdullayevin əsərlərini götürün. Təklif elədim və onlar da sonradan onun kitabını çap elədim. Aydındır. Gəlin, mən gəlin şeyə, bu bir teatr modern, yeni teatr modern olmalıdır. Aydındır. Yəni, hamısı eyni cür ola bilməz ki, modern teatrlar yaranmalıdır. Özəl teatrlara var inkişafına kömək eləmək lazım ki, modern teatrlar yaratılsın. Yəni, bu da bir önəmli bir şeydir. Çox təşəkkürlər. Əziz izləyicilər, nəzərinə çatdırıram ki, hardasa birləşimizin sonuna 10 dəqiqəyə yaxın vaxt qalır. Proqramımızda Milli Mədəniyyətin Təbliğ İctimai Birliyinin sədri Şalə Cəfərov və Mədəniyyət Nazirliyinin İctimai Şurasının sədri Gəray Əlibəyov iştirak edirlər. Şalə xanım, mən bir verilişimizin əvvəlində də qeyd etdim ki, keçmiş nazir müavini, Mədəniyyət Nazirinin müavini məhkəmədə çıxışında, yəni birinci instansiyadakı məhkəməsindəki qeyd etmişdi ki, səhvlərə yol verib. Sonra deyib ki, bunlara görə mən cənab prezidentdən, məhkəmədən üzr istəyirəm. Mən ömrüm boyu əliyevçi olmuşam, dövlətimə xidmət etmişəm, səhvlərim olub, təcrübəsizliyimdən, gəncliyimdən olub və s. və s. Məlum olub ki, ümumilikdə 1 milyon 800 min manata yaxın rüşvət faktı var bu məsələdə. Yəni, burada görünən budur. Hər halda, mən nəyi soruşmaq istəyirəm? Jale xan, bu günlərdə bir müxalifətçi gəncin 3000 dollara görə 13 il həbs cəzasına məhkum elədilər. Həmin bu Rafiq deməli Bayramova isə 8 illik həbs cəzası verilmişdi. 4 il 6 ay endirildi. Nəyə görə? Deyib ki, mən Əliyevçiyəm, olmuşam hər zaman. Yəni amma ortada bir 3000 dollarlıq müxalifətçinin 13 illik həbs cəzası var. Bir də Əliyevçinin 8 illik həbs cəzasının 4 il 6 ay endirilməsi. Mədəniyyət Nazirinin müavini olduğuna görə mən bunu sizdən soruşmaq istəyirəm. Bütün sahələrdə monopoliya var. Yəni sanki bu adam Mədəniyyət Nazirinin müavini yox, bir sıradan bir
insan da olabilir. Ama söhbət bundan gedir ki, niyə bu qədər bu ölkədə ayrı seçkilik var? Niyə bu ölkədə hər kəsi eyni rəngdə eləmək istəyirlər? Sən bu rəngdə olmalısan, bu şəkildə yaşamalısan. Niyə Azərbaycan mədəniyyəti də bugündədir, Azərbaycanın siyasəti də bugündədir. Bugün Gürcü xalqı ayağa qalxıb öz taleyinə hakim olmaq istəyir. Amma Azərbaycanda da nə etməlidirlər ki, bu insanlar, bax, mədəniyyətimizin durumundan danışır da, teatrımız bugündə, kinomuz bugündə, kitablarımızla bağlı hökumətin yanaşması göz önündə və daha nə etməlidirlər ki, bu insanlar özünə qayıtsınlar. Axı bizim mədəniyyətimizin bir üçünizadəsi var, Üzeyir Hacıbəylisi var, Məhəmməd Əmir Rəsulzadəsi var. Yəni bütün bunlar, Sabiri var, Cəlil Mirzə Cəlili var, Hüseyin Cavid boyda nəhəngimiz var. Onların bugün bizə qoyduğu irs niyə bu qədər tapdalanır? Mən Gəray bəy Çingiz Abdullayevin adını çəkdi. O boyda klassiklərimiz var. Təsəvvür edin, Oxford Universitetinə mənim dostum müraciət edib, tarixlə bağlı 4 kitab çıxıb. O kitablardan üçü Cəmil Həsənlidir. Cəmil Həsənlini topa qoyub atırlar. Mən istəyirəm ki, bu məsələlər haqqında Jalə xanımın fikrinə eşidək. Təşəkkür edirəm. Siz bu misalları çəkdikcə hələ mən nəyi xatırladım? Yəqin ki, Gəray bəy də xatırlayır. Nəinki mədəniyyət sahəsində, siz bilirsiniz ki, bütün nəinki Azərbaycanı, hətta bütün dünyanı, belə deyək də, dünyanın gündəmində mi deyim, necə deyim, ifadə edin, bilmirəm. Bir məsələ vardı, bizim keçmiş eks millət vəkili Gülər Əhmədova, xatırlayırsınız mı o korrupsiya məsələsi, rüşvət məsələsi, sonra onu həbs elədilər. Və bu xanım otururdu, dururdu, bilirsiniz nə qədər iyrənc idi, dəqiqədə deyirdi ki, mən Əliyevçiyəm, Əliyevə sadiqəm. Bilirsiniz, mən düşünürəm ki, sizin bu sualınıza elə başından Gəray müəllim özü bir iki cümlə ilə cavab verdi. Nədir? Bu da mənim ürəyimi çox ağrıdır. Təsəvvür edin ki, son illərdə həm Əbülfəz Qarayevin dövründə, həm son illərdə Mədəniyyət Naziri ilə bir neçə dəfə müraciətlərim olub müxtəlif səbqlərdə. Və orada gördüyüm və şahidi olduğum eybəcərliklər məni məcbur edib ki, heç kəsə bu haqda deməyim. Çünki düşünmüşəm ki, inana bilməzlər. Ki, yəni sənə bu cür cavab versinlər. Bəs nə edək? Əlimizi yanımıza salıb, başımızı aşağı salıb susaq mı? Xeyr. Bunun yalnız və yalnız bir yolu var. Gəray müəllim də dedi, o struktur dəyişilməlidir. O, bilirsiniz, orada olan insanlardan çox yuxarıdan bizim ideologiyamızın başında duran insanlar var. Onlar düşünməlidirlər. Yəni siz bu cür yalnız və yalnız qul yetişdirə bilərsiniz. Qul da neyə bilər? Başını aşağı sal, mən yiyib dağıdacağım, sən də başı aşağı salıb susmalısan. Şəxsən bir dənə mənim danışmağımla olmaz. Xalq ayağa qalxmalıdır və sizin kimi insanların, jurnalistlərin bu cür verilişləri ancaq və ancaq belə münasibəti dəyişməyə xidmət eləyə bilər. Yaxşı mənada xidmət eləyə bilər. Bəli, bugün Rüfət bəy danışdı, məsələni qoydu gündəmə. Sabahları deyək ki, özünə jurnalist deyən, özünə bu xalqın vətəndaşı deyən, o bayağılıqdan yox, yarınmaqdan yox, məhdaxılıqdan yox, bu şeyləri gündəmə gətirməlidir. Bugün mən deyirəm, Gəray bəy deyir, sabah obrisi deməlidir və həyəcan təbirini salıb yaxasından yapışmaq lazımdır. Bugün mədəniyyətimizi bu hala gətirənlər. Siz unutdunuz mu? Polad Bülbüloğlunun bir vaxt yaxasından yapışdılar, təzərdən buraxdılar. Əbülfəz Qarayevin həmçinin bizim bir-birindən gözəl xalçalarımız, sənət əsərlərimiz, incəsənət əsərlərimiz xarici daşınıb. Bunu faktla qoydular qabağına. Çox təəssüf ki, bu günləri Polad Bülbüloğlu oturub Moskvada, belə deyək də, bir səfir kimi də bir yaratmaz səfirdir. Mədəniyyət naziri olanda da üzr istəyirəm, mən bunu deməsəm ölərəm. Rəhmətli Gülxan Həsənovanın evinə getmişdim, ziyarət eləyirdim, tez-tez onu ziyarət eləyirdim. Ruhu şad olsun. Bir gün mənə dedi ki, qızım, sual verdim ona. Dedi, qızım, sən Polad Bülbüloğlu demə, Polad Pulpuloğlu de. Üzr istəyirəm. Bilirsiniz, mənim üçün çox ağır deyə bunu demək. Mən bunu sevinə-sevinə demirəm. Ancaq bu günləri o yuxarıda oturub, o belə deyək də,
böyük danışanlar var. Mədəniyyətimiz bu. Mədəniyyətimiz təkcə bugünləri prezidentin şəklini qoyub ona şeirlər, ailəsinə mahnılar bəstələməklə deyil. Və yaxud da ki, bugün hansısa bir yazar vəzifədədirsə onun əsərlərini tamaşaya qoymaqla mədəniyyətimiz çiçəkləyir deməklə deyil. Bu günləri onların yaxasından yapışmaq lazımdır. Və bir daha təkrarlayıram, nə etməliyik? Baxın, Rüfət bəy, bu məsələləri tez-tez gündəmə gətirməlisiniz və biz də onların yaxasından yapışmalıyıq ki, mənim xalqımı, mənəviyyatını çöktürməyə sənin ixtiyarın yoxdur. Mənim gözəl yazarlarım var, klassiklarım var. Bugün müasir çağdaş dövrümüzdə gözəl yazarlar var, gözəl aktyorlarımız var. Niyə onları qoymursunuz? Gözəl-gözəl tamaşaları oynasınlar. Xalq onlardan baxsın. Mənlə zövqü yüksəlsin. Mənlə ruhu dincəlsin. İxtiyarınız yoxdur. Belə tədbirlərin, belə verişlərin sayını çoxaltmaq lazımdır və yaxalarına yapışmalıyıq. Şəxsən mən sözümü özünüz bilirsiniz, həmişə demişəm, heç kəsdən çəkinmirəm, bu torpaq mənimdir. Mən onun üzərində yaşayıramsa, nəfəsim, havasını uduramsa, çörəyini yeyirəmsə, mənim borcumdur ki, haradakı, belə deyək ki, əyintilər görəmsə, gücüm çatan qədər deməliyəm, demişəm, bundan sonra da deyəcəyim. Təşəkkür edirəm. Deməli, Rüfət bəy, mən də bir söz demək istəyirəm. Gərək xanım, sizdən sonda bir sual soruşum, sonra Gəray bəy ilə bitirəcəm. Gəray bəy, sizinlə bitirəcəm, üzr istəyirəm. Sizin son günlər rəngi danışdıran adam kitabınızın təqdimatı oldu. Elə bizim də iştirakımızla, Gəray bəyin də iştirakı ilə. Rəngləri danışdıran adam filminin təqdimatı oldu. Söhbət ondan gedir ki, Atatürk'ün Natura'dan ilk rəsmini çəkən İbrahim Safi haqqında Azərbaycanda hər hansı bir məlumat olmadığı şəraitdə Jalil xanım siz o kitabı tərtib etdiniz 3 dildə Azərbaycan türkçəsi, Türkiyə türkçəsi və ingilis dilində və yayıldı. Bax, mən istəyirəm, özünüzə də dedim, burada da bir də soruşmaq istəyirəm. Onunla bağlı sizə hər hansı bir dövlət dəstəyi oldu mu və bundan sonra o kitabın təqdimatı ilə bağlı siz hansı fəaliyyətləriniz gözləyir? Lütfən bir dəqiqə yarım ərzində fikrinizi qısadan bildirin. Öncədən sizə də təşəkkür edirəm. O bütün bu işlərin meydana gəlməsində moderatorluğu, təbliğatı çox gözəl elədiniz. Təşəkkür edirəm və deyim sizə ki, mənim bir neçə kitabım təhsil nəşriyyatında çap olunub. Sağ olsun da hər zaman qayğı, sayğı gördüm. Tural müəllimin təkidi ilə ki, Jalə xanım, mən bilirəm sən bu tədqiqat işini bir 17 dəfə, 18 dəfə Türkiyəyə getmirsən, Naxçıvana getmirsən, rejissorla işləmirsən. Və borcudur, bunun Mədəniyyət Nazirinin birbaşa borcudur, Təhsil Nazirinin birbaşa borcudur ki, bu kitabı nəşr eləsinlər. 5 ay mən o təşkilatlara məktub yazdım, ünvanladım, nəinki kömək eləmədilər, mənəvi kömək eləmədilər, maddi kömək eləmədilər, hətta məktubuma belə cavab vermədilər. Buracan dedim ki, heç olmasa cavab verin ki, nəyə görə bunu dəstək eləmirsiniz, heç belə cavab da gəlmədi və İnşallah mən sabah göbrüsün yola çıxıram. Türkiyədə səbirsizliklə gözləyirlər. Ankara'da, Türkiyədə və Moskvada bu kitabın və filmin belə deyək də təqdimatına. Bir daha təşəkkür edirəm. Ancaq belə deyək də döyüldüncə döyüldüm. Əzildikcə əzildim, yolumdan dönmədim. Və dönmək fikrim yoxdur. Uğurlar olsun. İbrahim Safinin artıq yaradıcılığının ikinci mərhələsinin axtarışına çıxmışam. Fransada, Yunanistanda və mən düşünürəm ki, əgər bu günləri Wikipedia-da artıq İbrahim Safi Qafqazlardan gələn bir rəssam deyil, Azərbaycan əsilli, Azərbaycan doğumlu bir rəssam kimi yazılırsa, yəni mənə kömək edən hər kəsə siz başda olmalı təşəkkür edirəm. Çox təşəkkür edirik, uğur olsun. Yəni bu çox şərəfli bir işdir və qürurlu bir işdir. Bu yolda sizə uğurlar diləyirik və yanınızda olmağı şərəf bilirik. Təbii ki, Gəray bəyin də Mədəniyyət Nazirliyində İctimai Şuraya rəhbərlik etməsi, mən düşünürəm, müəyyən mənada artıq bir körpə yarada bilər bu məsələlərlə bağlı. Neyniyək, Ramiz Rövkənin sözü olmasın, neyniyək, ayrıca Mədəniyyət Nazirliyimiz yoxdur. Hər halda çalışmalıyıq, bugün mövcud şərtlərlə çalışmalıyıq, amma necə çalışmalıyıq, sonda Gəray bəy onu desin və verilişimizi nöqtəliyik. Fəfəl, çox sağ olun. Ümumiyyətlə, bu İctimai Şuralar, yəni Avropa kitablarında belə qeyd olunur ki,
İctimai şura ne demekti? Yani onun terminolojisi ne demekti? Gerebe sabit dayanın lütfen. Kadırdan yani İctimai şura fertler ve icmaların arzularının gerçekleşmesi için yerli hakimiyetler arasında tənzimleme rol oynuyor. Yani bu terminin, bunun esas termini budur. Yani ki biz fertler ve icmaların arzularını yerli hakimiyetlerle bir yerde reallaştırmaya çalışacağız. Fertlerin, yani biz o cümleden de ki, yani yeni fikirli insanların, yani bile yeni aktarıştırılan insanların, yani onlara destek olarak biz işimizi kuracağız. Ona göre de ben böyle Avrupa sayağı böyle düşündüm ki biz ekspert grubu yaradaq. Çok sağ olsun ki bir 25'e yakın bizi tanınmış ziyalılarımız bu ekspert grubunda üzv oldular. Yani onlar bize hem de yeni fikirlerin toplanması için, yeni fikirlerin aydınlaşması için, fokuslaşması için bize destek verecekler. Ve büyük bir grupla da biz İctimai Şura'nın faaliyetini devam ettireceğiz. Yani yaxşı mənada çalışacağız ki neyse nail olan. Yani biz de hanım kimi dönmeden irəli bakarak ve şerefle bu işin ötesinden çalışacağız. Yani. Uğurlar olsun Geray Bey, uğurlar olsun Cəlil Xanım. Düşünürüm ki ölkə mədəniyyətinin durumu haqqında bugünkü verilişimiz müəyyən mesaj verməyə çalışdıq, müəyyən həyəcan təbliği çalmağa çalışdıq. Gerçəkdən bugün insanlar aldıqları əmək haqqında əgər 50%-dən artığını yalnız ərzaqa sərf edirlərsə, bizim mədəniyyətdən danışığımıza bəlkə də kinayə ilə baxacaqlar, ironik baxacaqlar. Amma bu bir reallıqdır ki, bir cəmiyyətdə bütün hallarda mədəniyyət, kitab, teatr, kino olmalıdır. Olmasa cəmiyyət batacaq. Bizim də bu həyəcan təbliğ çalmamızın əsas səbəbi, məqsədi bax budur. Mədəniyyətimizi belə deyək, batmaqda olan mədəniyyətimizin qarşısını alaq. Yəni onun batmasının qarşısını alaq. Məddahlıqla mədəniyyət yaşamayacaq əziz izləyicilərimiz. Biz ona görə hər zaman məddahlığın qarşısında dayanırıq. Necə ki, Cəlil xanım da işarə elədi, mədəniyyət prezidentə, ailəsinə, vəzifəli şəxslərə şeir yazmaqla, mətiyə yazmaqla yaşamaz. Mədəniyyət gerçəkdən bu yolun xadimlərinin, bizim yolumuza işıq tutan insanların yolunu davam etdirməklə, gerçək xalqa xidmət etməklə, teatrımızın, kinomuzun, kitablarımızın daha dünya miqyasında ilə devam edəcək. Sağ olun, sağlıqla qalın. Mən düşünürəm ki, mədəniyyətimizin durumuna bugün az da olsa bir işim tuta bildik. Hörmətli Cəlil xanım və Gəray bəylə bərabər. Belə işimizin sonunda bir daha izləyicilərdən xahiş edirəm ki, proqramımızı bəyənin, paylaşın. Lütfən kanalımıza abunə olun. Çünki bu həm də sizin azad mediyaya dəstəyinizdir. Bu həm də mədəniyyətə dəstəyinizdir, əziz izləyicilərimiz. Tanrı vətənimizi, Tanrı milletimizi korusun. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun.